Rusiya Xarici İşlər Nazirliyi münasibətlərin tənzimlənməsi üçün açıbşə verdiyi saziş layihəsini öz saytında dərc edib. Rusiya Federasiyası və Şimali Atlantik Alyansı ölkələri üçün təhlükəsizlik zəmanətləri haqqında saziş layihəsinin yaxın günlərdə Vaşinqtonla müzakirəsinin başlanacağına da gözləndir. Layihəyə görə Vaşinqton və Moskva üçüncü ölkələrin ərazisində bir-birinə hücum hazırlamaq və ya həyata keçirmək üçün istifadə etməmək barədə öhdəlik götürürlər. Hər iki tərəf həmçinin nüvə silahlarının öz ərazilərindən kənarda yerləşdirilməməsi və sərhədlərindən kənara da yerləşdirildikdən belə silahların geri qaytarmaq öhdəliyi də götürür. Müqaviləyə əsasən NATO-nun şərqə doğru genişlənməsini keçmiş SSR respublikalarının alyansa qəbul etməyəcəyi Öhdəlik də götürülməlidir. Bu şərt indikindən ən azı 2 ölkəyə, Ukrayna və Gürcüstanə aiddir. NATO ilə münasibətlərə gəlincə, burada Rusiya NATO Şura sərəsivəsində əvvəlcə qarşılıqlı fəaliyyət formatına qayıtma, kommunikasiyalı kanalları bərpa etmə və bir-birinə düşmən kimi davranmağı dayandırmaq təklif edilir. Abuş və Rusiya həmçinin Ukrayna arasında eləcə də Şərqi Avropa, Daqqavqaziya və Mərkəzi Asiya-nın digər dövlətlərində istəndən hərbi fəaliyyətdən imtina etməyə dəvət olunur. Abş prezidentinin milli təhlükəsizlik üzrə müşaviri Salivan təklif edilən layihəyə bir mənalı cavab verməyib. Avropa Birliyi xarici işlər nazirinin sözüsü Peter Stano isə bildirib ki, Helsinki yaçun aktı və Paris xartiyası Avropa təhlükəsizliyinə zəmanət verir. O həmçinin vurğulayıb ki, hər bir suveren dövlət öz xarici siyasətini təhlükəsizlik siyasətini və müttəfiqlərinin sərbəst seçmək hüququna maliştir. Rusiya bunu anlamalı və hörmət etməlidir, deyə diplomat bildirib. NATO-nun başçıatı Jens Stoltenberg Rusiya NATO şurasının işinin bərpasına tərəfdar olsa da, digər Qərb ölkələrinin liderləri kimi hesab edir ki, Ukraynanın qəbulu ilə bağlı yalnız alyansın üzvləri qərar verməlidir. Moskva isə Kiiv və diktə etmə hüququ yoxdur. Aydındır ki, qoşulmama hərəcatına təmsüs olan Azərbaycanın yaxın illərdə NATO üzv olmaq kimi iddiası yoxdur, amma bu sənəd imzalanarsa NATO-nun artıq bir mənalı öhdəlik götürmüş olacaq. Bu isə başının gələcəkdə manevar imkanlarını eləcə də NATO ilə birgə əlaqələrinin müəyyən təsirləri ola bilər. Abşla münasibətlərdəki qeyri-müəyyənlik NATO və Avropa Birliyi isə artan gərginlik Rusiyanın daxilinə artıq təsir edir. Buna səbəb bu həftə Rusiya Dövlət Dumasında Hacim Vahid Rusya partiyasının üzvlərinin adı qarışdığı yumruqlaşma və Federasiya Şurasının gözdən keçmədən Dumadan keçmiş təhsil haqqında qanunu qəbul etməkdən imtina etməsi göstərilir. Məsələn, burasındadır ki Kremldən qaynaqlanan başqa bir versiya isə budur ki, Vladimir Putin Joe Bidenlə görüşü məhsuldar keçib və onlar bu ilin sonuna qədər yenidən zəng edib bütün problemləri həll edəcəklər. İddialara görə, bu barədə ətraflı məlumatı Rusiya prezidentinin mətbuat şatibi Dmitri Peskov isə müsahibəsində deyib ki, seçicilərə 3 il qalmış hakimiyyətin ötürülməsi ilə bağlı müzakirələr yalnız bu mövzuda danışan politoloqların qazanc istəyidir. O Putin 2030-cu ildə keçiriləcək prezident seçkilərində iştirak edib, etməyəcəyi ilə bağlı hələ qərar vermədiyini, lakin gələcəkdə özünü əvəz etmək üçün namizəd tövsə edə biləcəyini deyib. Peskovun sözlərinə görə Putin şübhəsiz ki, kibəsə üsüllü verəcək, lakin hər halda dövlət baş prezidenti rusların səsi seçəcək. Xatırladaq ki, Putin noyabrda 2024-cü ildə namizəd olub-olmayacağına hələ qərar vermədiyini bildirsə də, yeniləmiş konstitusiya əsasən belə bir hüquqa malik olduğunu xatırladıb. Maraqlıdır ki, Putin yenidən Təhlükəsiz Şurası iclasını keçirib və daxili məsələlər müzakirə olunub. Bildirilir ki, daxili gərginlik Rusiyadakı hakim elitası gözlənlər Saksanlara reaksiyasıdır. Avropa Birliyi Rusiyaya etibarlədə Saksiyala arasında hakim elitalar maraqlara ciddi toxunan bəndlər də var. Belə ki, Rusiyanın beynəxalq ödəniş sistemlərindən ayrılmasında tutmuş hakim elitalar və Rusiyalı xarici aktivlərdə hərbiyəti hissələrin dondurulması, Putinə yaxın çevrəsində viza verilməməsi və başqa məsələlər gündəmdədir. Qərb mediyası sanksiyalar və əhatə dairəsi haqqında hələ də bəhs edir, lakin Rusiya artıq bu iddialarla stilşəlädir.